Salam dəyərli izləyicilər. Zəhmət olmasa videonu bəyənib fikirlərinizi yazın. Rəylərdə Xankəndi Azərbaycandır yazaq. Erməni mənbələri iddia edirlər ki, Vaşinqton sülh sazişinin imzalanması məqsədilə İrəvana təzyiqi artırıb. Həqiqətən Vaşinqton məsələni uzatmadan Azərbaycanla Ermənistan arasında sülh sazişinin imzalanmasını istəyir. Azərbaycan da buna çalışır. Ermənistan hakimiyyəti sözdə sülh istəsə də əməldə Azərbaycanın ərazi bütövlüyünü tanıyacaq sazişi imzalamağa yubadır. Baş nazir Nikol Paşinyanın fikrincə, sülh sazişi imzalandıqdan sonra Azərbaycan Qarabağda separatizmə son qoyacaq. Ona görə sülh sazişi ilə riskə getmək istəmir. Axaras xəbər verici bu sözləri politoloq Elxan Şahinoğlu qeyd edib. Onun sözlərinə görə Paşinyan Azərbaycanla sülh sazişini imzalamasa belə Qarabağda erməni separatizminə son qoyulacaq. Bunun sülh sazişi ilə əlaqəsi yoxdur. İrəvanın Rusiyaya yalvarışları nəticə vermədiyinə görə indi də Fransaya yalvarır ki, Azərbaycanı Paris durdursun. İrəvan Parisə təklif edib ki, 1-ci. Fransa Qarabağ ermənilərinin təhlükəsizliyinə cavabdeh olsun. 2-ci. Fransa Laçın yolunda nümayəndələr göndərsin. Politoloq bu təkliflərin perspektivinin olmadığını bildirib. Birincisi, Azərbaycan Fransanın Qarabağ məsələsinə qarışmasına imkan verməyəcək. Paris belə cəhdlər etsə, Azərbaycanla münasibətləri normallaşdıra bilməyəcək. İkincisi, Rusiyada münasibətləri gərgin olduğu Fransanın bölgədə möhkəmlənməsini elə Ermənistanın üzərindən əngəlləməyə çalışacaq. Fransa təmsilçiləri yalnız Laçın yoluna yaxınlaşıb, sərhəd keçid məntəqəmizə məsafədən baxış həyata keçirə bilərlər. Buna ehtiyacımız yoxdur. Əksinə, özləri müşahidə etsinlər ki, sərhəd humanitar məqsədlə istifadəyə açıqdır. Ordumuz daha iki yüksəliyə nəzarəti bərpa edib. Laçın şəhəri Kiçik Qaladərəsi kəndi istiqamətində 1516 metr və 1686 metr yüksəkliklərini nəzarətə götürüb. Artıq ordumuz bölgədə üstün mövqeydədir. Bu o deməkdir ki, separatistlərin sonu yaxınlaşır, onlar silahı təhvil verib Qarabağı tərk edəcəklər. Məsələ ilə bağlı Global İnfazda danışan politoloq Azad Məsiyev deyib ki, 44 günlük müharibə nəticəsində Azərbaycan de facto öz ərazisini İşğaldan azad etdikdən sonra 10 noyabr sazişi imzalanıb. O bildirib ki, 10 noyabr sazişinin müddialarına görə Ermənistan tərəfi öz üzərinə öhdəlik götürüb. Təəssüf ki, bu illər ərzində Ermənistan üzərinə götürdüyü öhdəliyi dinc yolla həyata keçirmədi. Azərbaycan həm beynəlxalq hüququn prinsiplərini, həm də siyasi reallıqları nəzərə alaraq ərazi bütövlüyünü təmin etmək üçün əməliyyatlar həyata keçirdi. Faktiki olaraq biz Ermənistan-Azərbaycan arasında əlaqələrin möhkəmləndirilməsini həyata keçirdik. Politoloq deyib ki, Laçında sərhəd keçid məntəqəsini yaratmaqla faktiki olaraq Azərbaycan problemini həll etmiş oldu. Ermənistan hərbiçilərinin bizim ərazimizdə qalması məsələsi də zaman-zaman öz həllini tapacaq. Çünki artıq ermənilərlə Xankəndidə qalan qanunsuz silahlı qüvvələr arasında həm maddi, həm də hərbi əlaqə kəsilib. Əlaqələrin kəsildiyinə görə də proses onların ərazilərimizi tərk etməsinə doğru gedir. Əgər Ermənistan tərəfi dinc yolla sülhə doğru getməsə, o zaman Azərbaycan məcburdur ki, sülhə məcbur etmə əməliyyatını həyata keçirməklə Ermənistanı buna vadar etsin. Azad Məsiyevin sözlərinə görə Azərbaycanın Xankəndi şəhərində yaşayan bir qrup etnik erməni ilə Azərbaycan arasında demək olar ki, problem yoxdur. Artıq Laçında sərhəd keçid məntəqəsi yaratmaqla erməni icması ilə Azərbaycan dövləti arasında bir kontakt yaradılmış olacaq və bununla da zaman-zaman etnik ermənilərlə Azərbaycan dövləti arasında dialoqun baş tutması həyata keçiriləcək. İstər Azərbaycan cəmiyyətinə, istər Ermənistan və ya dünya ictimaiyyətinə birmənalı şəkildə məlumdur ki, Azərbaycan öz ərazisində heç bir hərbi silahlı dəstələrin fəaliyyətinə yol verməyəcək. Bu, bizim ölkəmizə BMT tərəfindən verilən hüququdur. Azərbaycanın da beynəlxalq hüquq prinsiplərinə görə öz ərazisində olan silahlı dəstələri tərk silah etməyə haqqı var. Hesab edirəm ki, yaxın vaxtlarda Ermənistanın Azərbaycandakı 4 öküntüləri qısa müddətdə aradan götürüləcəklər. Qarabağ İqtisadi Rayonunun bir hissəsinə yerləşdirilən Rusiya Sülhməramlı kontingentinin yeni komandanı General Polkovnik Aleksandr Lentsov ilk gündən özünü qeyri-adekvat aparmaqdadır. Onun həyat yoldaşının erməni, həm də erməni milliyyətçisi olması, özünün isə 1990-cı ilin 20 yanvarında Bakıya yeridilən Sovet qoşunlarında zabit kimi iştirakı barədə məlumatlar fonunda Lentsovun daha peşkar davranacağı gözlənilən idi. Məsələn, ən azı özü haqqında mövcud təsəvvürlərin formalaşmasının qarşısını almaq istiqamətində addımlar ata bilərdi. Rusiya sülhməramlı kontingenti Azərbaycanın suveren ərazilərində yerləşib. Onun komandanı da Xankəndiyə getmək üçün əvvəlcə Bakıya gəlməli, burada tanışlıq görüşləri keçirməli,
problemin varsa mahiyetini öğrenmeli idi. Yalnız bundan sonra Bakıdan Xankəndiyə gedə bilərdi. Ancaq biz Lentsovun təyinatı ilə bağlı rəsmi xəbərlər təsdiqlənməmiş, artıq onun Xankəndində və Laçın yolunda olduğu barədə erməni mediasında yayılan xəbərləri gördük. Lentsov dərhal Xankəndində separatçılarla görüşdü, Artunyanı dinlədi. Biraz da irəli gedib Xankəndində kəskin anti-Rusiya mövqeyi ilə seçilən Tigran Petrosyan adlı separatçılar içərisində statusu bəlli olmayan şəxslərlə görüşdü. Görüşdə erməni separatçılara Laçın yolunu Rus sülməramlarının tam nəzarətinə qaytarmağa çalışdığını dedi. İndi isə Ermənistanda görüşlərə başlayıb. Ermənistanın müdafiə naziri Süren Papikyanla bir araya gəlib. 3 gündür Azərbaycan ərazisində olan Lentsov yerli sahibi ilə görüşməyi ertələməklə məşğuldur. Halbuki onun sülməramlara uzun müddətli komandanlıq etməsi Azərbaycanın birbaşa rəyindən asılıdır. Lentsovun nəyə nail olmaq istədiyi, Rusiyanın hansı mövqe sərgiləməyə çalışdığı təxminən bəllidir. Əlbəttə, Laçın yolunun nəzarətlərinə qaytarılmasını 10 noyabr 2020-ci il bəyanatı ilə əsaslandıra bilərlər. Ancaq 10 noyabr 2020-ci il bəyanatında Azərbaycanın qərb rayonları ilə Naxçıvanı birləşdirən və Rusiya Federal Təhlükəsizlik Xidmətinin sərhəd xidmətinin nəzarətində olacaq maneəsiz yol nəzərdə tutulub. Rusiya əvvəlcə bu yolu açmalı, o yolun təhlükəsizliyinə nəzarət etməli, Naxçıvanla maneəsiz gediş-gəliş təmin etməli, sonra Laçın yolu haqda 10 noyabr bəyanatının tələbinə qayıtmalıdır. Digər tərəfdən, 10 noyabr bəyanatında erməni silahlı birliklərinin Rus sülhməramlarının yerləşdirilməsi ilə paralel olaraq Azərbaycan ərazisindən çıxarılması tələbi də var. Ermənistan bu tələbi də pozaraq Qarabağda silahlı dəstələrinin sayını 10 minə qaldırıb. Lentsov bəyanatı rəhbər tutub ermənilərə söz verməzdən əvvəl Bakıda olmalı, sonra işə başlamalı idi. Bunların heç birini etməyən, həm də Azərbaycanlarda ciddi mənfi imici olan Lentsovun sülhməramlara uzun müddət komandanlıq edə biləcəyi mümkün deyil. Azərbaycan Rusiya Müdafiə Nazirliyinin bəlli dairələrinin sifarişinin icrası kimi Qarabağa göndərilən komandanın birini bir müddət öncə vaxtından əvvəl yola salmışdı. Həkəri körpüsünün üzərində Azərbaycan Respublikasına daxil olursunuz yazısının götürülməsini hansı beynəlxalq varlıq və necə məcbur edəcək? Ordu az xəbər verir ki, bunu erməni politoloq Bahram Atanesyan deyib. Onun sözlərinə görə, Dıx kəndi məsələsində olduğu kimi, Laçın yolunun başlanğıcında quraşdırılan sərhəd buraxılış məntəqəsi məsələsində də yüksək səviyyəli razılaşmalar var. Əsas vəzifə Qarabağda təmas xəttinin tam demilitarizasiyasını və infrastrukturun bərpasına nail olmaqdır. Yalnız bundan sonra siyasi məsələləri müzakirə etmək olar, deyə Atanesyan qeyd edib. Erməni politoloq əlavə edib ki, sülhməramlı qoşunların komandiri öz səlahiyyətləri çərçivəsində fəaliyyət göstərir. Şəxsin dəyişməsinin heç bir fundamental əhəmiyyəti yoxdur.